etdiyin ailə hamısı eyni səfirdə gələn ailədir. Allah Azze ve Celle buyurur ki, iman əhlinə xitab edərək, Ya eyyuhəlləzina əmənu, ey iman edənlər, əminu billahi və rasulihi. Əl-əyə. Ey iman edənlər, Allaha və rasuluna iman edin. Ayə fikir verin. Ayədə xitab kimlərədir? İman əhlinə. Ey iman edənlər, Allaha və rasuluna iman edin. Yəni, xitab kafirlərə olsaydı, ey kafirlər, Allaha rasuluna iman edin, başa düşüləndir. İnsan imana daxil olmuyor və Allah Azze ve Celle onları imana əmr edir. Lakin xitab iman əhlinədir. Bu ayədə əzəmətli fayda var. Fayda nədir? Yəni, insan mən iman etdim deyib, buna kifayətlənməli deyil. Allah Azze ve Celle iman əhlinə əmr edir ki, Allaha və Rasuluna iman edin. Ona görə Quran və sünnə imanla İslamı bir-birindən ayırır. Hətta bədəvi ərəblər, çöl ərəbləri deyəndə ki, وَقَالَتِ الْاَعْرَابُ اَمَنَّا قُلْ لَمْ تُؤْمِنُوا وَلَاكِنْ قُولُوا اَسْلَمْنَا Çöl ərəbləri deyəndə ki, biz iman etdik, Allah Azze ve Celle buyurur ki, deməyin ki, biz iman etdik. Deyin ki, biz təslim olduq, müsəlman olduq. Niyə? Çünki hələ iman qəlbimizə yerləşmir. Allah Azze ve Celle imanla İslamı, möminlə müsəlmanı bir-birindən ayırdı. Bu kimi digər ayələrdə. Məsələn, başqa ayda uca Allah buyurur ki, İnnəl müslimin vəl müslimət vəl müminin vəl müminət əl-əy. Həqiqətən də müsəlman kişi və qadınlar, mömin kişi və qadınlar eyni ayədə, eyni siyaqda gəlir. Allah Azze ve Celle müsəlman kişi qadınlar ilə mömin kişi qadınları bir-birindən ayırır. Və beləcə də bu ayədə. Yüce Allah buyurur ki, Ya eyyuhəlləzina əmənu, ey iman edənlər, əminu billahi və rasulihi, Allaha və rasuluna və ona və ondan öncəkilərə nazil olmuş kitabları iman edin. Xitab kimədir? İmana girmiş və ya özlərində imanın əsli olan kəslər. Əmr edilən iman nədir? Fər'i iman. Yəni, əməl. Ey iman edənlər, iman edin, yəni Allah və Rasuluna itayət edin. İkinci əmr edilən iman əməl. Və bu da dəlildir ki, əməl nədir? İmandan. Eyni ilə bir ağac kimi. Bir var ağacın kökü, bir də var ağacın gövdəsi, budaqları. O kökü imanın əslidir, gövdəsi, budaqları da o kökü təsdiqləyən və zahirdə görünən, bilinən şeylərdir ki, ona da şəriətli, salih əməllər deyilir. Və sonra fikir verin, ayənin davamında Uca Allah buyurur ki, Ey iman edənlər, Allaha və Rasuluna iman edin, həmsinin nəyə? Kitaba. Hansı kitaba? Əlləzi nəzzələ alə rasulihi vəl kitab illəzi ənzələ min qabil. Nəzzələ və ənzələ. Yəni, Rasuluna, Muhammədə nazil edilmiş və ondan öncə nazil olmuş kitablar. Hər iki feil də nəzələ feilindəndir. Yəni, nazil olmaq, emmək. Lakin Quran barədə Allah Azze və Celle dedi ki, nəzzələ. Amma əvvəlki kitablar barədə Allah Azze və Celle dedi ki, ənzələ. Arasında fərq nədir? Fərq odur ki, nəzzələ hissə-hissə indirilməyə deyilir. Mən bilmirəm tərcümələrdə necə tərcümə ediblər. Tərcümədə bunu veriblər mi bu fərqi? Amma ərəbçədə aydındır fərq. Nəzzələ və ənzələ. Əvvəlki kitablar barədə Allah Azze və Celle buyurdu ki, ənzələ. Çünki əvvəlki kitablar birbaşa nazil olduğuna görə. Amma Quran hissə-hissə nazil edildiyinə görə tərcümədə verilmir. Düzdür bəl. Ona görə bu elə o ərəb dilinin əslin tərcümədən fərqlərindən birisidir. Ona görə tərcümə Allahın kəlamı sayılmır. İki yöndən. Bir, ləfsi yöndən. Bir var, sən deyəsən, Əlhamdülillahi Rabbil aləmin. Allahın kəlamı budur. Hətta məna yönündən də tərcümə o əslin mənasını vermir. Lakin müəyyən qədər oxuyucuya çatdırır. Və sonra Allah Azze və Celle buyurur ki, وَمَنْ يَكْفُرْ بِاللَّهِ وَمَلَائِكَتِهِ وَكُتُبِهِ وَرُسُلِهِ وَالْيَوْمِ الْآخِرِ فَقَدْ ضَلَّ ضَلَالًا بَعِيدًا
O kəslər ki, Allahı, mələkləri, rəsulları, kitabları, axirət gününü, qiyamət gününü inkar etsə, o, yəni, ucu-bucağı görünməz bir zəlalətə düşür. Və fikir versəz, Allah Azəbə Gəllə bu ayədə imanın neçə rukununu qeyd elədi? 5 rukun. Qədərə iman gəlmir. Və bu tək bu ayədə deyil. Bəqərə surəsində, başqa ayələrdə də Allah Azəbə Gəllə zikr edəndə Allaha, mələklərə, kitablara, rasullara və axirətə imanı qeyd edir. Qədərə iman qeyd olunmur. Elədir. Yoxsan var burada qədərə iman? Var. Zahirən yoxdur, amma həqiqətdə var. Çünki qədərə iman Allah Azza və Cəlləyə imanın içindədir. Yəni, əslində, bu ayədə qədərə iman var. Qədər nədir? Biz qədərin mərhələlərini götürsək, mərtəbələrini, rukunlarını ələ alsaq, Allah Azza və Cəllənin hər şeyi bildiyinə iman, yazması, istəməsi və yaratması. Qədərin bütün mərhələləri kimə qayıdır? Allah Azza və Cəllə, Allahın elminə, Allahın iradəsinə, Allahın istəyinə, Allahın qüdrətinə, eləmi? Ona görə qədərə iman əslində Allah Azza və Cəllə imandır. Ona görə ayələrdə Allah Azza və Cəllə qədərə imanı ayırmayıb. Lakin Peyğəmbər sallallahu aleyhi və səlləm ayırıb. Çünki o bilirdi və qədərlərin, qədəri inkar edənlərin gələcəyini xəbər vermişdi ki, bu ümmətin məcusiləri olacaq onlar. Ona görə qədərə imanı İmanın rukunlarını, məsələn, Cəbrail hədisində ayrıca qeyd edir. Səbəblərdən birisi budur. Yoxsa belə götürəndə qədərə iman, hətta sünnədə belə ayrıca zikir olunmasaydı da Allaha imanın içində var. Ona görə, məsələn, Quranda bir çox ayələrdə görün necə gəlir. Mən kənə yu'minu billahi vəl-yəvmil əxir və hədislərdə. Kim Allaha və axirət gününə iman edərsən? Niyə? Əslində Allaha və axirətə iman. İmanın bütün rukunlarını özündə cəm edir. Yəni, bir insan ki, Allaha və axirətə iman edirsə, mümkün deyil ki, o rasullara iman etməsin, kitablara iman etməsin, məleklərə iman etməsin, qədərə iman etməsin. Mümkün deyil. Ona görə çox ayələrdə, hədislərdə hətta imanın iki rukunu ilə kifayətlənir. Allaha və axirətə iman. Və ondan sonraki ayədə Allah Azəbə Cəllə buyurur ki, İnnəl-ləzina əmanu, thümmə kəfaru, thümmə əmən, thümmə kəfaru. O kəslər ki, iman etdilər, sonra kafir oldular. Sonra iman etdilər, sonra kafir oldular və sonra da küfürləri üzərində israr edib, küfürlərini artırıb, bu halda da ölüb getdilər. Yəni, bu ayədə həm də iman əhli üçün bir ehtiyat, bir təhdid var. Fikir verin, Allah Azəbə Cəllə ayəni imanla başladı, yoxsa küfürlə, imanla. İnnəl-ləzinə əmən. Sunma, ayəni imanla başladı, amma nəyinə qutardı? Küfür. Yəni, bu o deməkdir ki, insan həyatı boyunca Allah qorusun, İbn-i Qeym Rahimullah deyir ki, bu ayəni dəlil gətirərək, deyir, insan həyatı boyunca bir neçə dəfə dindən çıxıb dinə girə bilər. Bu o deməkdir ki, insan yəni, iman edibsə, buna görə arxain olmalı deyil. Görün, Allah Azəbə Cəllə imanla başladı, sonra küfürlə qutardı, oca necə qutardı? Hətta da o küfürləri üzərində israr edən, o küfürləri üzərinə küfür gətirib küfürlərini artıranlar. Aydındır. Ona görə Allah Azəbə Cəllə buyurur ki, vədullaha xəvfən vədəmə. Allaha qorxu və ümidlə ibadət edin. Və bu ibadətin iki rukundur. Bəzi alimlər deyiblər, həmsinin buna daxildir sevgi. Lakin bəzi alimlər elə bu iki rukunla kifayətləniblər. Çünki elə sevgi rəcanın içində var. Ümidin. İnsanın həyatı, bütün əməlləri, ibadətləri bu iki rukun üzərində durmalıdır. İnsan əməl edir, ibadət edir və Allah Azza və Cəllənin rəhmətinə bağlamalıdır. Həm bu ibadətə müvəffəqiyyəti və Allahın rəhmətindən ümidi kəsmək olmaz. Lakin bununla yanaşı həmsinin o ibadətlərə arxain olmalı deyil. Çünki əhlüsünlə etiqadıdır ki, insanı Cənnətə salan onun əməli deyə yox. Əməl deyil. Yəni, insan əməli ilə cənnətə girmir. Lakin insan əməlinin səbəbi ilə cənnətə girir. Lakin, niyə? Çünki cənnət onun, hətta Allah Azəbə Cəllə insana qiyamətəcən ömür versə belə və bütün ömrü salih əməllər üzərində keçirsə belə,
onun o boyda əməlləri heç vaxt cənnətin müqabili ola bilməz. Ona görə bu qaydadır ki, insan cənnətə əməlləri ilə girir. İnsan əməllərinin səbəbi ilə girir, Allah azza və cəllə rəhməti ilə. Ona görə sahabi Abdurrahman radiyallahu anhu deyərdi ki, mən o insanları gördüm ki, və nəzərdə tutur kimləri, sahabələri. Onlar gündüzləri oruç tuturdular, gecələri ibadət edirdilər və bütün bunlarla yanaşı bir gün qiyamət günü bütün bu əməllərinin onlara qaytarılacaq. Yəni, üzlərinə çırpılacaqlarından qorxurdular. Bundan həzər edirdilər. Yəni, bu cür qorxu və ümid içərisində Allaha ibadət. Lakin, bəzi alimlər qeyd edirlər ki, insan həyatı boyunca elə bil ki, o qorxu və ümid və bunlardan bir növ qorxu, o faiz nisbəti desək, 49-un 51-ə önə keçməlidir. Qorxu. Ümid haçan qorxuya qalib gəlir, insan can üstündə olur. Çünki artıq orada əməl yoxdur. Can boğaza gəlib, insan bütün varlığı ilə öz ümidini Allahın rəhmətinə bağlayır. Dua edirəm ki, Allah səhv gəlir, eşidib, fayda götürən qullarından bitsin.